ata ana özü yalan danışmasınlar. Uşaq hala yalan bilmir nə olan şeydir. Yalan danışmasınlar. Məsələn deyin amma gecə indi həkimə aparmalıdı uşağı, uşaq iynə vurmalıdılar. Soruşur ki, ağrıdacaq yoxsa yox? Ana deyir, "Yox, heç nə olmayacaq." Bu gedir görür ağrıyır axı. Nə baş verəcək? Aha. Bunda belə bir fikir formalaşar. Anaya güvənmək olmaz. Baldotu da məni. Hətta bundan sonra mən ona heç güvəndim ki. Bəki sabahı deyəndə belə oldu, belə olacağı. Anaya güvənmək olmaz. Sən demə həqiqət və yalan mövcud idiymiş. Yaz uşağı. Düştüdə bu aləmə gül çim yaşayırdı. Yalan bilmirdi bir şey. Sən demə yalan da mövcud idiymiş. Hə, anam yalan danışır. Elə məndə yalan danışa bilərəm. Getdərəm səbsənə dalaldısa elə o aldatdıqlarındı o demişdin ha? Yo heç nə yoxdur elə odur. Bir az deyirəm. Məsələn deyirəm də de deyirəm balalar biraz hə azacıq ağrı olar. Amma keçib keçəcək. Bu olmasa lap pis olacaq. Hardan nədir? Adam o digər. Övlad bu biraz ağrı olacaq. Hə heç nə olmayacaq, ələ olacaq. Hey, ələ olmayacaq axı. Ələ olmayacaq uşağı aldadırsan. Uşaq sənə inanmayacaq. Dici də mən də yalan danışım. Budur da, da şod yalan danışdı. Niyə nəcət vəziyyətdir? Hər şey yaxşıdır. Hər şey pisdir ya. Hər şey yaxşıdır. Bala niyə belə deyirsən? Hələ özün belə öyrətmişdin də məni. Özün belə öyrətmişdin məni.